səndən incəyən olub ə, özünü obrazlarında gördüyünə görə kimsə ki, yəni eləmedim, yəni olub-olub bir dostum var. Ə, bir şuluqçu var idi. Mən şuluq kişilərin dramından danışanda bu bunun yəni, hadisə bu mənə danışdı başdaqən hadisə. Həqiqətən çox, çox gülməli idi. Yəni bu bir gün dağa-bağa istirahətə gedib, yəni elə bir ki, belə də başqa indi yazışdı biri var. Amma oh. ondan gec idi. Yo, bu, o, o, esaf, galiba, demem, de, bir əsəf Allah, bir <laughs> <laughs> bu indi öz həyat yoldaşından qalxıb bir dən dağa, nə də o montasqetlə, əsəf sürülü dağda həyat yoldaşım arxada oturub, amma ondan qabaq heç də mə bu bir dən orada şuluq iş görürəm də, bir başqa xanımla qalxıb ora. Diri daha qalmışdı, orada bir-birlər oturub, lavaş nədir, yayırlar, qutab bişirirlər. Bu nənə də qalıb ki, dənəyə qalıb ki, yorulmayansa nənə, kefdə siz gör harda yaşırsınız? Hamız hava da havası. Nənə qapıya kefdə olan sensə gündə birin vursan qaldıqda gəlirsən. <laughs> siz, siz düşünün, yəni bir bir hadisə mənə danışdı. Mən də bunu biraz örtdüm, bəzədim, elədim. Bunu hecada TV-də e, danışdım. <laughs> Aa, mən məxəlifən incəmişdi ki, yəni, faq billər ki, bunu hekayə etdim. <laughs>